bələdiyyənin sədri, ərazinin mühəndisi baxıb, zəyd eləmişik, gəlib baxıblar, deyiblər ki, bələdiyyədir, deyiblər ki, boş şeydir. Yəni, bunlar dünkü köməkli eləmirlər, dəstək olmurlar. Kanalımıza müraciət edən yardımlı rayon sakini bildirir ki, bacısı ilə birlikdə çətin vəziyyətdə yaşayırlar. Əlavə edir ki, heç bir yerdən gəliri yoxdur. Bacısı xəstə olsa da ona təqaüd verilmir. Şikayətçi yaşadıqları evin də qəzalı vəziyyətdə olduğunu bildirir. Qeyd edir ki, qorxulu vəziyyət yarandıqda hər dəfə qardaşının evində qalırlar. Bununla bağlı aidiyyatı qurumlara müraciət etsələr də heç bir tədbir görülmür. Atam, anam 2009-cu ildə rəhmətə gedib. 6 qardaşım var, 6-sında ailəsi var. Bəli. Həmsi öz ailəsini saxlayır. Mən də bacım da xəstə özümdə dolana bilmir. Bax da sənə qurban. Ağacı doğramışım, peçdə qalıyor. Odunum yox, ocağım yox, dolana bilmirəm pis gündə. Sizdən xahiş edirəm, mənə də kömək edin. Bir yerdən pul verin, mən də dolanım. 5 Məmməd pulum yoxdur, bacım xəstə baş ağrı dərmanı. Budur bu arızadır, bax bu tox. Dağ da axırı bir dəfə də bir torpağını basıb öldürür. Gedib o günləri qardaşımın evində qalmışım. Qorxuyam da. Bacım da xəstədir, baş ağrı, özüm də xəstəyəm. Süveri bulduzdur, bu tikinizi sökülüb də baş götürün. Bax, nə olar, hökumət sözə baxın. Kimə müraciət demişsiniz buna? Kənd səbətinə, bələdiyə, ya kim gəlib baxıb bura? Qardaşım deyib də, qardaşım deyib. Gəlib baxıblar, kim baxır? Bəli, bəli, baxıblar, gəlib çəkilə gedir. Heç bir köməkli eləmir. Xeyr, xeyr. Rayon icra kimi, yerli orqanlarına heç bir köməkli eləmir. Xeyr. Görürsünüz, əzizim, Bəli. Ev çox qazalı vəziyyətdir. Heç köməkliyi o tərəfə qalsın, burada pensiya almaq. Bunlar çox pis vəziyyətdir. Bilir, torpaq sürüşməğına görə. Torpaq sürüşsə var. Bunlar yar. Mən aparıram evdə qalıb. Bunlar da deyir, toyuğum var, düzən var. Mən evimdən çıxa bilmərəm. Bu vəziyyətdə qalıb. Kimə müraciət? Kimə demişsiniz? Kimdən kömək istəmişsiniz? Bu məsul. Fövqəladə hallara zəng eləmişəm. Aha. Oradan zəng eləyiblər rayona. Rayondan bizim ərazi nümayəndəsiyim, bələdiyyəni, ərazi nümayəndəsi. Adı soyadı. Ərazi nümayəndəsi adı soyadı. Tofiq Əşbərov. Aha. Nə dedi sizə? O da zəng elədi icranın müavininə, Azər müəllimə. Aha. Azər müəllimə. Azər Xamiyevə. Aha, birinci müəllim. Azər müəllim də zəng elədi. Dedi qoy bu qarantin qurtarsın, köməkli göstərəcək. Hələ biz ona görə təzədən müraciət elədik ki, torpaq da sürüşdü, yağışdı hal-hazırda. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və vitse-prezident Mehriban Əliyevaya səslənir. O, bacısına və özünə sosial yardım verilməsini və qəzalı vəziyyətdə olan evləri üçün bir tədbir görülməsini xahiş edir. Mehriban Əliyevə xahiş eləyəm. İlham Əliyevə xahiş eləyəm. Mənim atam, anam yoxdur. Qardaşlarım da burada yoxdur. Ailə uşaqları var. Özlərini saxlayır. Mən də atam anam rəhmətə gedən olsa pis gün, yaman gün keçirdi. Onlardan xahiş eləyəm. Mənə yardım, dəstək olsunlar, kömək olsunlar. Bacım xəstə, özüm xəstə. Xahiş eləyəm. Bizə köməkli eləsin. Bizə bir pensiya düzəltsinlər. Dolana bilmirəm də, bacım da xəstə eləyəm. Bu da 3 yanlı haqqı, 3 il. Bax, hələ bir çox. Neçə dəfə soğamışam gün 3 il. Aşağı alacaq, Allah haqqı, neçə dəfə? Evin altı yerliyə də sənə qurban. Torpaq qardaşım, torpaq qardaşım. Şeydə, mən neyim, haçın əzir mən suyu, mən özüm də xəstə adam.